Salam, Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Cahangir Hacıyevin həyat yoldaşı həbs olundu. Avropa İttifaqının elçisi Bakıya gəldi. Deputatların maaşı artırılsın, Qüdrət Həsənquliyevdən çağırış. Samir Şərifov Realın təşəbbüsünə cavab verdi. Əfqan Muxtarlığının nazirə yazdığı məktubu göndərməkdən imtina etdilər. Beynəlxalq Bankın keçmiş sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva Londonda həbs edilib. Onun Britaniyadan Azərbaycana ekstradisiya edilməsi müzakirə olunur. O, Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunub. Hakim Zamirə Hacıyevanın 500 min funt sterling girov qarşılığında ev dustaqlığına buraxılmasına razılıq verə biləcəyini ifadə etsə də, prokurorlar dərhal buna etiraz ediblər. Beləliklə, Zamirə Hacıyeva həbsdə qalıb. The Financial Times qəzeti yazır ki, barəsində seçilmiş həbs qətimkan tədbirinin dəyişdirilməsi məsələsinə baxılarkən, Zamirə Hacıyevanın vəkili barrister Hugo Kate hakimə onun 3 uşaq anası olduğunu, bunu nəzərə alaraq qadının həbsini girov əvəzində ev dustaqlığı ilə əvəz etməyi xahiş edib. Vəkilin vəsadətində göstərilir ki, Zamirə Hacıyevanın Azərbaycana ekstradisiyası barəsində gələn ilin iyunun ayında baş tutacaq məhkəməyə qədər o ev dustağı kimi Londonda qalmalıdır. Vəkil bildirib ki, Zamirə Hacıyeva üçün bu həbs qərarı dəhşətli şok yaradıb. Hugo Kate etiraf edib ki, xanım Hacıyeva Londonda böyük pullar xərcləyib. Amma Azərbaycan tərəfinin ittihamında onun bilavasitə bankdan pul oğurladığı göstərilmir. Pulları ailənin yeganə qazanc mənbəyi olan əri Cahangir Hacıyev götürüb. Amma hakim Azərbaycan tərəfinin ekstradisiya sorğusundan istat gətirərək, xanım Hacıyevanın bankomatlardan Beynəlxalq Bankın kartları ilə 8 milyon funt sterling çıxarıb xərclədiyini bildirib. Hakim Zamirə Hacıyevanın 500 min funt sterling girov qarşılığında ev dustaqlığına buraxılmasına razılıq verə biləcəyini ifadə edib. Amma prokurorlar dərhal buna etiraz ediblər. Beləliklə, Zamirə Hacıyeva həbsdə qalıb. Apellyasiya şikayətinin cümə axşamı Ali Məhkəmədə keçiriləcəyi gözlənilir. Mövzu ilə bağlı şəhər sakinləri arasında sorğu apardıq. Soruşduq ki, büdcəni talan edən məmur xanımlarla münasibətiniz necədir? Zamirə Hacıyeva. Açıq bu vaxtda çox danışmaqlar, həqiqətən, yəni. O insan demək olar ki, dövlət büdcəsini talayıb məhv edib də, yəni. O və onun digər əməkdaşları. Yəni, onun kimləri əslində çoxdur. Yəni, mənfi işlər çox olduğuna görə də ölkədən qaçdı, Londona getdi və orada da həbs oldu. Cəzası əslində mən deyərim çox yüngüldür. Yəni, onun cəzası təkcə həbsində heç bir şey həll eləmək olmaz. Bütün malları, mülkün, yəni, nəyi varsa müsaadə eləmək lazımdır. Çünki onun adi bir itini, hələ səhv eləmirsə, 20 ya 22 min qiymət olmalıdır. Yəni, aylığı bu qədər orta pul xərclənir. Halbuki heç bir insanın nə aylıq maaşı, heç illik maaşı ortalama insanlarda, illik maaşı o qədər deyil. Belə də, açıq-açıq. Ən ağır cəzanı mən görürüm bu, yəni, şəxsən. Mənim olur. Bazardan qədər ağır cəza vermək lazım. Onun kimlərə, dövləti talayan insanlara. Hamımız bir xalqın nümayəndəsi idi, qardaş. Nəyə lazımdır indi? Sən dur burdan qabaqdan gəlmişdi elə, nəyəsə yeginə, ayıbdır, başladın. Kiminsə haqqı yemək lazımdır. Qazan, sən təmiz qazan, qardaş. Mən buna heç bir şey deyə bilmərəm. Amma kiminsə haqqını kasıb, kusubun haqqını yemək. Bu nə bilim, nə bizim milliyyətliyimizə, nə belə kişiliyimizə yaraşır. Ayıb olsun. Bir vaxtında onu deyə bilərəm ki, o Azərbaycan xalqının, yəni Azərbaycan qadının adına birləşədir. O xalqın pulunu mənimsəyərək Londona qaçıb. Londona qaçıb və onu eşitdiyimə görə Londonda tutub Azərbaycana ekstradisiya edəcəklər. İstədiyisə edəcəklər. Hətta onun itinin qiyməti 22 min manatdır, eşitdiyimə görə. Yəni, burada ailələr var ki, yəni 22 min manat, nə bilim, çoxdur. Yəni, itinin qiyməti hələ odursa, yəni onun ümumiyyətlə qazandığı pul çoxdur. Yəni, cümlənlə ifadə edə bilməyəcəyim qədərdir. Yəni, Zamirə Hacıyeva haqqında bu qədər deyə bilərəm. Çox danışmaq istəmirəm onunla. Necə deyim, özüm pis deyirəm. Eşitdiyimə görə büdcəni çox pulun yiyib. Yəni, mən elə düşünürəm ki, tənqid edənlərin hamısı, yəni hamısı demeyim, 90% onun yerində olsaydı, onlar da yiyərdi. Amma, yəni, təbii ki, səhv elədiləri. Amma onun yerində olsam, mən də yiyərdim. Yəni, məncə çox adam yiyərdi. Yəni, tənqid edənlərin çoxu. Eşitdiyimə görə
büdcədən pul oxlanmışdı qanunsuz yolla. Əlbəttə ki, büdcədən pul oxlamaq qanunsuzdur. Halbuki mənim fikrimcə məmur yoldaşı kim olsa, yəni ki, 80-85% insan olsa elə bir şey eləyər ki, yəni ki, kim istəməz ki, pul çox olsun, yaşasın da, həyatın keyfini çıxarsın da. Mənim fikrimcə belədir, yəni korrupsioner olub da, yəni düzünü desə elə olub da. Amma bizə yəni ki, rüşvətxorluq Mannanın dövründən var. O vaxt yəni ki, oradakı məmurların öz başınalığı rüşvətsa, hamısı o vaxtki dövrdən var da. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Kların başçılıq etdiyi nümayəndə heyəti Azərbaycana gəlib. Onu Azərbaycan prezidenti İlham Əliyev qəbul edib. Bugün noyabrın 7-sində Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Kların başçılıq etdiyi nümayəndə heyəti Azərbaycana gəlib. Noyabrın 7-sində onu Azərbaycan prezidenti İlham Əliyev qəbul edib. Görüşdə Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə danışıqları prosesi ətrafında turizm, nəqliyyat, təhsil və digər sahələrdə əməkdaşlıq barədə fikir mübadiləsi aparılıb. Toyva Kların səfəri 2 gün davam etməlidir. Onun ölkənin daha bir neçə rəsmi şəxsi ilə görüşü nəzərdə tutulur. Xatırladaq ki, Azərbaycan Avropa İttifaqı ilə əsası 2009-cu ildə qoyulan Şərq tərəfdaşlığı proqramı çərçivəsində əməkdaşlıq edir. Qudrət Həsənquliyev yeni bir təkliflə parlamentdə çıxış edib. O təklif edib ki, Milli Məclisin deputatlarının maaşı artırılsın. Milli Məclisin deputatlarının maaşı artırılsın. Bunu deputat Qudrət Həsənquliyev parlamentdə komitələrin birgə iclasında büdcə müzakirələri zamanı deyib. Sitat: Düşünürəm ki, bu yaxınlarda Nazirlər Kabineti ilə bağlı da belə qərar qəbul olunacaq. Cərimələrin 2% onların əmək haqlarına yönəldiləcək. Milli Məclisə də heç olmasa buradan 3% ayrılsın. Ya da cərimələr üzrə əlavələrin verilməsi qaydası tamamilə ləğv olunsun. Vahid əmək haqqı ilə bağlı tarif müəyyən olunsun. Prezident hər dəfə əmək haqqının artırılması ilə bağlı sərəncam imzaladıqda bu hamıya şamil olunsun. Qeyd edək ki, Milli Məclisin üzvlərinin maaşı sonuncu dəfə 2018-ci il mayın 1-də artırılıb. Samir Şərifov Realın təşəbbüsünə cavab verib. Növbəti ildən ali təhsili gənclərin xüsusi çəkisinin artırılması üçün əlavə vəsait ayrılacaq. Növbəti ildən ali təhsili gənclərin xüsusi çəkisinin artırılması üçün əlavə vəsait nəzərdə tutulub. Bunu Milli Məclisdə gələn ilin büdcəsinin müzakirəsi zamanı Maliyyə Naziri Samir Şərifov deyib. Stat, etiraf etməliyik ki, bizdə dövlət hesabına ali təhsil alan gənclərin xüsusi çəkisi azalıb. Bunun qarşısını almaq üçün 2019-cu ildə dövlət büdcəsindən əlavə vəsaitin ayrılması nəzərdə tutulub. Həmin il dövlətin payını bir qədər də artıracağıq, yəni dövlət daha çox vəsait ayıracaq. Bu açıqlamadan əvvəl Real Partiyasının sədri İlqar Məmmədov video müraciət yayaraq bildirmişdi ki, rəhbərlik etdiyi partiya 3 qanun təşəbbüsü ilə çıxış edərək onların Milli Məclisdə rəsmən baxılması üçün Konstitusiyanın 96-cı maddəsinə əsasən 40 min imzanın toplanması kampaniyasını başlayıb. Stat. İki layihə haqqında məlumat yaymışdıq. Seçkili mer olsun və devalvasiyadan doğan kredit faizləri problemi ədalətli çözülsün. Üçüncü layihə çərçivəsində isə tələb edirik ki, dövlət ali məktəblərdə təhsil haqqını tam ödəsin. Cəzaçəkmə müəssisəsinin rəhbərliyi həbsdə olan araşdırmaçı jurnalist Əfqan Muxtarlının Ədliyyə Naziri Fikrət Məmmədova ünvanladığı məktubları göndərməkdən imtina edir. Bu haqda Əfqan Muxtarlı həyat yoldaşı Leyla Mustafayeva ilə telefon danışığı zamanı məlumat verib. Bakıdakı 16 saylı cəza çəkmə müəssisəsinin rəhbərliyi həbsdə olan araşdırmaçı jurnalist Əfqan Muxtarlının Ədliyyə Naziri Fikrət Məmmədova ünvanladığı məktubları göndərməkdən imtina edir. Bu haqda Əfqan Muxtarlı noyabrın 7-sində həyat yoldaşı Leyla Mustafayeva ilə telefon danışığı zamanı məlumat verib. Muxtarlı bildirib ki, Ədliyyə Nazirinə yazdığı məktubun məzmunu ona övladları ilə Skype danışığına şərait yaradılması ilə bağlı olub. Qanunvericilikdə məhbusların ailə üzvləri ilə Skype danışığı nəzərdə tutulmayıb, amma bu qadağan da olunmayıb, deyə Muxtarlı bildirib.
Leyla Mustafayeva isə deyib ki, 5 yaşlı qızı atası üçün çox darıxır və bu hal övladının psixoloji durumunu pisləşdirməyə başlayıb. Həbsxana rəhbərliyi Əfqan Muxtarlının telefon zənglərinə məhdudiyyət qoyub. Artıq 5 aydır jurnalistin dostları ilə görüşməyinə icazə verilmir. Oktyabrın 7-sində cəza çəkmə müəssisəsinin nəzarətçiləri Əfqan Muxtarlının karşısına salıb, daha sonra çılpaq yağışlı havada saxlayıblar. Xatırladaq ki, Əfqan Muxtarlı 2017-ci ilin mayında Azərbaycanda həbs olunub. Muxtarlı 2018-ci il yanvar ayının 12-sində Balakən rayon məhkəməsinin qərarı ilə 6 il müddətinə azadlıqdan məhrum edilib. Bu günə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.